Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Rusiya hökumətinin gördüyü tədbirlərə baxmayaraq, Rus rublu yenidən dəyər itirməyə başlayıb. Margin As Türkiyə mətbuatına istinadən xəbər verir ki, dollar rubl məzənnəsi 5,7% artaraq, 100 avro rubl məzənnəsi isə 4,2% artaraq, 110,4 olub. Rusiya Mərkəzi Bankı faiz dərəcəsini 20%-ə yüksəldib, əlavə edək ki, Rusiya Mərkəzi Bankı dünən faiz dərəcəsini 9,5%-dən 20%-ə yüksəldib.